İngiliz yazıcısı Conan Doyle bir sıra tarihi, elmi, fantastik eserler, şeyler yazsa da ilk növbədə dedektif janrının ustası kimi tanınmıştır. Onun yarattığı Sherlock Holmes obrazı bütün dünyada uşaqların ən çox sevdiyi ədəbi qəhrəmanlardan biridir. Dedektif ingiliscə xəfiyyə deməkdir. Doyle'dan əvvəl Edgar Poe, Wilkie Collins kimi yazıcılar dedektif əsərlər yazmışlar. Lakin dedektif ədəbiyyatında heç bir qəhrəman Sherlock Holmes qədər məşhurlaşmamışdır. Bu obrazı uşaqlara ən çox sevdirən cəhət onun məntiqi zəkası, təhlil etmə bacarığı və dərin müşahidəçilik qabiliyyətidir.